görər. Mənə bax, xahiş edirəm, qrupa atdığım məlumatları diqqətlə oxuyun. Mənə qrupdan zənglər gəlir. Bax, bayaq bir zəng gəlib ki, müəllim, dərslərimiz başlayıb. Yəni dərs bitir, bu gün sonuncu dərsdə deyil, dərs başlayıb. Yəni qrupa atılan məlumatları diqqətlə izləyin. Yaxşı, mən o məlumatları havaya yerdən atmıram. İndi ümumiyyətlə mən sizdən suallar verəcəm. Sanki imtahandasınız, qarşınıza yeni tasklar çıxıb, əlavə tasklar və bu əlavə taskları necə edə bilərsiniz? Bundan gedir söhbət. İndi Ələkbər bəy səsi aça bilərmi? Salam müəllim. Salam. Ələkbər, burada bizdən nə istəyir? Rekordda artıq gedir. Fikrini alaq. Kübri satışlar worksheetində Hı e, -hı. pound sold sütununda Hı ən -hı. azı 5 satış, ISO ən az satılan 5 ən dondurma az satılan növünü. hansı ki ice cream, light red fill olan. Right red fill olan yox, light red filllə düzəltməlisən. Ice cream flavors olsun, light red filllə. Okay, conditional formatting olacaq Condition burada. formatting, bəli. İkinci tapşırığında isə burada bizə deyir ki, Q1 satış worksheetində combo chart yarat. Aha. İndi başlayaq. Ya Allah, bu meydan, bu da şeytan. Denə. Birinci condition xanaları seçirik. Hansı xanalar? Flowers olan. Niyə flowers? Mən pound soldu Pound seçirdim. sold, pound sold. Okay. Ctrl Shift aşağı. Sonra Condition formatting. yes. Light color yox Aha. deyim. Ən az satılan 5. Top Aha. bottom rows. Bottom on Bottom items lines. düzdür. Burada Burada 5 yazırıq. Light red aha. fill Aa, qalır. light red fill. Düzdür. Aha, dəyişir. Amma Light red diqqətli fill. ol, diqqətli Burada ol. başqa rəng də var. Aha. Light red fill deyir də. Sənə demir ki, light red Bəli, fill bəli. with dark red text. Light red fill təkcə bunu istəyir. Okay? Hı. Okay vurdum. Vəssalam. Bu tapşırığın yerinə yetirildi. Artıq dostlar, conditionalda özdə ətraflı keçmişəm siz Azərbaycan dilində. İngilis dilində də bir çoxunu işləmisiniz. Yəni bunlar rahatdır. Daha sonra ikinci tapşırıqda Q1 satış hissəsində bax burada bizdə nə deyir? Combo chart yarat. Aha. Amma combo chartı nə üzrə istəyir deyir yarat. Diqqətli ol. Cost, Cost. bax cost, diqqətli ol. Sonra profit, sonra Bu flowers. flowers. Bəli, bəli. İndi nə edəcəm? Üçünü seçəcəm. Ctrl Üçünü Shift seç. aşağı. Shift. Aha. Aha. Hətta Insert başlığı da seçə bilərsən. Ctrl Shift aşağı. Aha. Sonra cost, düzdür? Bəli. Cost. Sonra Profit. bir də bəli. Ctrl-ın üçünü də seçdim. İndi Sonra insert. yes. Orada iki cür üsul var idi. Bir hazır combo var idi. Bir də Hazır combo. recommended. Hazır Hazır kombodan combo. istifadə edin. Aha. Dəqiqləşdirdim, bu yaxşı bal verir. Aha, create. Create custom. Aha. Combo chart. Okay. İndi bizdən nə istəyir? Bir dənə prosta line with markers seçirik. Bir dəqiqə gözlə. Hardadır line biz markers? Profit, hə? Profitdə. Dedəm. Ay, dedəm mənə bu. Mən bilmirəm Bəli, axı. Burada siz profit. bilirsiniz. Aha, sonra Bəli, profitdə. cost-da bu qalsın. Şu Okay. qalanlarda okay, horizontal. Üzərində dayanaq. Görək nə yazır. Horizontal axis. Все. Hı, Tapşırıq ki, mark completed next task. Və yaxud da imtahanda indi deyəcəklər də submit. Все. bəli. Düzdür. Sonra Ələkbər canlı qurtardı. Deyəm, xanımlara ələ çatmamışam. Sənan Abdullayev mənə desin bu taskı. Sənan, burada bizdən nə istəyir? Ola bilsin dərsi iki yerə böldüm. Ha, indi gedişata baxacağam. İki yerə böldüm, sabah qalanını keçdim. Ola bilər, amma bilmirəm dəqiqən. Aha, Deyir ki, L3 və L4 xanasında aha. 53 aha, 54 burada. Aha, L3 və L4 xanasında e, Utas Sky Prices Utas Sky Prices worksheetində aha. Buradasan e, usta. e,
adult annual pass Qoy mən tərcüməsini edim salamatı. Siz deyin. L3 və yetişkin L4 xanalarında 15-dən çox lifti və 2000-dən çox Skyball Acre olan kurortlar average üçün Adult Annual Pass və Child Annual Pass qiymətlərinin ortasını hesablayın. yetişkin ve uşaq şeylerini Hı -hı. ortasını hesaplayın ortalamasını. Aha. L3 və L4-də. Aha. Şimdi bunu formülleyelim. Bildim. Mən də bilirəm formulda. Hansı formul? Beraberdir. Aha. Beraberdir average. Average. Sütunu Diqqətli ol. Average-dir yoxsa Average ifs. average ifs. average If nə yox, ifs. S-lə olan. ifs Bəli. Niyə S-lə? Çünki çox şərt verib mənə. çok şartlı. Bəli. Average range har olacaq? Average range Bax, bizim adult, annual, adult. pass. Bax burada. Evet. Biraz çalışın ki, görün tapşırığı. Bax, biraz copy paste bacarığınız olsun. Nə barədə? Köçürdün. Yəni adult annual pass baxım hardadır? Aha, burada deməli burada average range. Okay, vergül. Sonra İkincide ne diyor? Worksheet range. bax. 15 leads and the over 2000 acres. Acres. Hı -hı. Gəlirik Hı, number of oradan 15 lifts. Hı. 15 lift istəyir. Görsən bura uyğundur. Kriter range. Lifts, Evet, lifts. sütunu Ctrl Shift seçilir. aşağı, vergül. Bəs bunun kriteriyası nə olur? Kriterio 15. Dırnaq içində böyükdür 15. Böyütür Dırnağı da 15. bağlayırsınız dostlar. Olmadı ki. Vergül. Sonra Over 2000 acres. Acres hansıydı? Skyball Tamam. Acres. Bax görsən? Skype acres. Gördün? Hı. Tez vaxt ataya. Gördün? Tez vaxt ataya tutacaqsan söhbət. Onu da Aha. sütunu seçilir birinci. Seçdik. Vergül. Dırnaq içində. Dırnaq içində böyütür 2000. Metərzəni də bağlayırıq. Enter. Məsələn. İnanmıram bu tapşırıq sizə düşə, amma düşmə ehtimalı 6-7% arasıdır. Ola da bilər düşsün. Çünki biraz vaxt aparır belə şeylər. Mosseyə çalışırlar ki, belə şeylər salmasın, amma yenə də yəni bilin. Bir də görün düşdü. Bir tələbəyə də bir dənə tapşırıq barədə deyirdim. Təəssüflər olsun, imun o tapşırıq ona düşdü. Hə, növbəti eyni şey. İkincide de ISO. Average Child- is. Aha. İndi burada belə bir şey var. Çağrı'nın Aha. Hayır. Average is. average is. Average. Average range hara olacaq? Child annual pass. Child. Bəli. Super. Vergül. Sonra liftdən Kriteriya. gəlib Liften, seçirəm. lifti seçilir. Dırnaq içində. Dırnaq içində böyütür 15. Vergül. Sonra Skyball Sonra Acres-dən. Sky Acres seçilir. Dırnaq içində böyütür 2000. Все. Diyecəkdir. Çətin bir şey var. İmtahan prosesində belə bir şey düşsə, siz nə edəcəksiniz? Bir dənə gəlib bax bunu kopyalayacaqsınız. Sizə bir dənə qəşəng case deyim də. Bərabərdirdən sonranı. Bərabərdirlə birgə eləməyin ki, birbaşa cavab verəcək. O da təzədən siləcəksiniz, 2 bal gedəcək. Bərabərdir, yapışdırdınız. Bir dənə Y3 ilə Y16-nın yerini dəyişəcəksiniz də burada. Child eləyəcəksiniz. Vəssalam, bitdi getdi. Vaxt getmir. Gördünüz? Çətin deyil. Mark complete next task. Sənə təşəkkür edirəm. Buyurun. Baxaq. Gülüm, axşamın xeyir. Axşamınız xeyir müəllim. Cavab verməkdə ola bilər çətinlik çəkim, çünki internetimizdə problem var. Gedib gəlir. Bayaqdan bir 5 dəfə girmişəm, çıxmışam. Tamam. Ona görə bilmirəm, dəqiq cavab verə biləcəm yoxsa. Tamam. Yəni gedir, bir dəqiqə. cəhd eləyirəm. Günay, səsi aça bilirsənsə sən denə. Xanım internetini düzəltsin o vaxta kimi tamamilə. Düzəlmir, genel problemdir. Tamam, şeydir, denə. bacardığım qədər Axşamınız xeyir müəllimə. Mən Axşamınız xeyir Günay xanım. Tamam, gülüm, denən bunu bundan sonraki Günay deyər. Bax, deyir ki, Farmers Market worksheetində hər bir location Aha. üçün sales sütununun cəmini hesablayan subtotal əlavə edin.
Subtotalı bilirəm. Subtotal bərabərdir subtotal 9 plus bir də xananı seçirik sales sanasını. Okey. Düz dedim. Əslində bu hissəni mən sizə keçməmişəm. Əlavə sual kimi bəlkə düşə bilər. Ki mən bütün o apasını təhlükəli ehtimalları aşırdıram ki, siz imtahana gedəndə deməyəsiniz ki, müəllim bunu keçməmişik. Hər şeyi keçəcək. Bax. İndi bunu Gülüm xanımdan istəməyim əslində düz olmadı. Qoy bunu mən deyim. Dostlar, subtotal deyilən bir şey var. Ki bizim Salam müəllim. salam. Kim idi? Mən deyə bilərəm müəllim. İslam. Datadan subtotal eləyirik də, location seçirik, Aha. tarix hissədən subtotaldan. Aha. Birinci datanı seçirik müəllim. Yaxşı. Data menyusu, subtotal. Aha. Buradan hansı sütunu yazırıqsa location, kod yerində location olacaq. Burada. Aha. Əla. Bizə də nə deyir burada? Sum'ın istəyir, bəli. Sum'ın, hansının sum'ını verəcəksə, onu da qeyd edəcəyik. Sales'in. Aha. Burada da altdakılarda müəllim printlə bağlı menyularıdır. Aha. Replace current subtotal, o səhifədə olan bütün subtotalları əvəz eləyir. Belə deyirsən də. Hmm, Düzdür, doğrudur. Təşəkkür edirəm. Var olasın. Dostlar, bir də burada sort var A-dan Z-yə. A-dan Z-yə etdikdən sonra məhz bunu seçsəz, bu daha belə deyək də düzgün etmiş olur bunu imtahanda. Dostlar, bu nədir? Yadınızda bizdə qruplaşdırma var idi, yığırdı bir yerə, oxşadı görsünüz ona. Subtotal neyindir? Bunları mərhələli şəkildə toplayır. Mərhələli şəkildə toplayır. Və mərhələli şəkildə də bunu qruplara ayırır. Ki, siz bunu artıq bax burada qrup etmək yerinə. Bu nə edir? Bütün bu adları hər birini qruplaşdırır. Qoy mən bunu sort olaraq Z-dən ayırdım. Belə qəribə olsun da, dağınıq olsun. Hə. Dostlar, yığır məsələn downtownları bir yerə, nə bilim, Riverside parkları bir yerə, Westlake-ləri bir yerə, Valley parkları bir yerə, məsələn, North parkları bir yerə və onları toplayır. Aydındır? Və location niyə seçilir orada? Sənə bu üzrə toplama lazımdır. Bax, biri var, İbrahim yazıb, vəzifə, məsələn, bax, gəl belə eləyək, dostlar. Belə anlayasınız da, bax, İbrahim, məsələn də, nə bilim, Nihat, Orxan, Günel, Fatimə, bir də İbrahim. Düzdür? Məsələn, vəzifə də götürək, ofis, mühasib, ofis, nə bilim, R1, R2 atıram da vəzifət də indi getdi. Düzdür? Bir də R3. Dostlar, biri var deyəsən ki, İbrahimlərə görə topla. Bax, qiymətlər var. 30, 40, 50. Bu nədir? Bu pəncərəni bağlı. Gecə vaxtı insan motosiklet sürməyə düşüb həvəsinə. Okey. 60, 70, 80 məsələn. Düzdür? Biri var deyəsən ki, İbrahimləri topla. 30 ilə 80 cəmi 110-dur. Sənə 110-a görə komplektləşmə verir. Aydındır? İbrahimləri düzür. Bax belə. Okey. Bax, İbrahimlərə düzür və bu iki dənə İbrahimi bir növ qruplaşdırır. Aydındır? Bunların cəmini verir sənə. Artıq cavabı birbaşa 110 verir. Bir də var, dostlar. Bax, bu da ehtiyatlı olun, ha. Bir də var ki, sən deyirsən ki, məsələn də vəzifəsi ofis olanları topla. Onda da İbrahimlə Orxanı gedir, toplayır, komplektləşdirir. Cavabı verir 80. Bu ayrı-ayrı şeylərdir, görürsünüz? Və burada bizə nə deyir? Deyir, location-a görə toplam əməliyyatı yerinə gedir. Bax, datanın istənilən bir yerində dayanın. Qısaca həllini deyirəm. Data menyusu, subtotal. Yuxarıda, indi bu imtahanda bu seçilə bilər. Gəlib nə edəcəksən? Location-a görədir də. Location. Seçdin. Sum deyir. Əla. Sum'ı da seçdin. Dostlar, ingilis dil bilməyə ehtiyac yoxdur. Bax, location deyir. Location seçdin. Sum deyir. Funksiyalardan biləcəksən də sum burada olmalı. Və burada bizə nə deyir? Satış olsun. Sales aşağıda. Aşağıda da location-ı vurmayın. Sales'ı vurun. Çünki toplanası hissə buradır.
Okey. Amma məsələ nədir? Daha düzgün variant odur ki, bax, daha düzgün həll yolu. Datadan gəlib A-dan Z-yə bunları düzürsən, məhz düzdükdən sonra daha səliqəli görünsün deyə edirlər də bunu. Gəlirsən subtotala, location sum cells. İndi baxın, daha yaxşıdır bax. Downtownlar total. Bunların totalı. Da imtahanda bir-bir yığışdırmayacaqsınız. Bir dənə elədiniz. Qrupda baxmayın bir-bir yığışdırdım. İmtahanda gəlib bir-bir yığışdırmayın. Aydındır? OJMOS-ya qalan bir hissədir. Özləri bilərlər. İndi kimsə sabah ha vaxtsa value park açmaq istəsə plusu vurur, value parkların cəminə və qiymətlərinə baxılır. Gördünüz? Bir də grand total var. Ən axırda option hamısının cəmi, bütün parkların cəmi. Yəni dostlar, bunu yenə deyirəm, imtahanda qrupu etdiyiniz kimi gəlib tez çıxı vurmayın ki, görsədəs moseyki alada eləmişəm. Burada elə şey eləməyin. Subtotalda belə bir şey eləməyin. Birdən qarışdırarsınız. Yaxşı? Birinci A-dan Z-yə sort, sonra subtotal. Təşəkkür edirəm İslam bu arada. Bunu mənə desin, deyə bilər. Oy, bunu mənə desin elə Gülüm. Gülüm deyə bilərsən bunu? Bir dəqiqə. Oslo. Tərcümə hissəsi demişəm mənlikdir. Heh. Qalan. Yəni nə deyir? Deyir Monthly ki, trend, aylıq trend worksheetində month üzrə collisions area chart yarat. Injury faizini isə, bax bu hissəni, bax bura üzrə nə deyir? Area chart yarat. Bura üzrə nə deyir? Secondary axis üzərində line chart kimi göstərən qrafik yarat. Ki nəticədə bilirsən də nə olacaq bu? Combo olacaq da ikisi varsa öyle combodur. Aha. burada Hı. chat bölümü şeye gəlirik. Yəni Ümumiyyətlə qeydə alırıq ay məncə. yaxşı, bax bunu da nə? Kontrol keçdik. Ha, Aha. bir dəqiqə. Burada chat yaradıram da insertdən keçirəm. Bu yuxarı aşağı olan hissə var ya biraz. Pilləkən. Aha. Hə, onu Yuxarı aşağı bu yaradım. da, bu histoqramdır. Çaşdırma. Yo, histogram demirəm, deyirəm, combo deyirəm də. Okey. Histogram istəmir axı bizdən. Combo, create, custom. Bəli. İndi sənə nə deyir? Ha. Ondan sonra bir dənə çəkin bu tərəfə. Deyir Bax, ki, çəkişlər. secondary axis-də qoyuruq, qalçıqa burada aşağıda. Bir dəqiqə. Aşağıda. Harda? Ha, nəyin sekundar aksisi? Line chart üzrə. Mouse'da da, line chart'da. Ay yaşa. Line. Line deyir Oradan da yoxsa line with markers? Diqqətli ol. necə? Line deyir Bir ya dənə bu düz şeyin üstündəsiz də, şərtin üstündəsiz. Tam görə yaxşı, bilmirəm. yaxşı. Ala bax. Line chart'da Ay, deyir ki, secondary line. axis. Bəli, dostlar diqqətli olun. Line with markers demədi ha bu dəfə. Line dedi. Hə, Görsən? Üzərində dayananda nə verir? Line. Da imtahanda dayananda line. line deyirsə, line-ı gördü. Secondary Aha. axis. Orada Okey. basırıq, sonra şey eləyirik. Yəni hara şey eləyirsən? Bax bir gör nə deyir. Sonra Nə da yarat? deyir ki, file. Dayan, Sonra nə deyir? collision üzrə area chart yarat. Area. Deyə area. Aria'da da gəlirik. Hə, Aria chart'da da Üzərində bir dənə dayan üstə yazır area. basın. So, Aria'ya basırıq все. okey. Get. Vəssalam. Bir tərəl elədik. Hə, bir tər həll elədim, amma evdə gülüm yaxşı işləməmisən ha, mən bunu hiss eləyirəm. Ümumiyyətlə eləməmişəm. Deyirəm də, mən hələ hörmət elədim, demədim. Ya düzün demək lazımdır. Ya inansız ofisi testlərə vaxtım yoxdur. Ona görə iş biraz ağırdı bizdə. Yox, düzü Başa gətirirdim qrup. elə sözümü o yerə. Qəlbimi qırmayaraq istəyirdim də, asta-asta deyim ki, ümumiyyətlə deyəsən eləməmsən, Ya, daha özün etiraf elədin. ya Çalışır həqiqətən. ki, evdə işləyim dostlar. Bax, sabah gedib Mosiyadan Tamam. kəsilərsiz, düşərsiz qırmızı kitaba. Hələ kəsilənim olmayıb, eləməyin o şeyi. Yaxşı. Ya zaten tekrarlamasam gitmeyeceğim. Sən də elə elə ki, bir ilə təkrarlama da tez həll elə bu Ya, ya. məsələni. Görək yaşlılarda nə qədəsi qalıb. Hə. Deməli, nəsə. Mənə desin bunu, bir dəqiqə gözlə. Aksidən nəsə istəmir. Deyəm, bunun şərti ona.
Deyən görə burada nə idi bizdə? Nə idi burada? Bax, yadımdan çıxıb. Okey. Bu aralayıram. Axırda bir dənə baxacağım. Yadıma düşsə deyəcəm sizə. Hə, bu sual. Yəni bir saniyə. Gör ki, taksidən burada nəsə istəyirlər. Görüm nəsə varmı istəyən? Yoxdur, yox. Deyirəm də taksidən. Bu nəsə, onun şərti yoxdur. Nədirsə. Okey, tamam. Okey. Niyə yoxdur? Deyim. Remove duplicate etməlisiniz dostlar. Remove duplicate. Ola bilər imtahanda desin ki, təkcə discrete, bir də collision cause üzrə remove duplicate elə. Təkrarları sil. Nə edirsiniz? Mən Dayanırsınız. deyim onu, mənim sıramda da. Yox, yox, Günay. Bir dəqiqə, yox. Cığallıq eləmə, gördün opsi tapşırıq çətindir, tez bunu demək istəyirəm. Dayandınız bunun üzərində. Data. Yaxşı ki, yadıma düşdü. Remove duplicate. Bax, burada. Unselect all. Deməli, biz hansılar deyir? Discrete məsələndə bu ikisi. Gəldim, bu ikisini seçdim. OK vurdum. Vəssalam. Sizə duplikatları sildim. Tabii getdi. Bu qədər tapşırıq. Bir də izah edirəm. Data üzərində dayanırsan. Data menüsü. Bax, burada X olan işarə. Remove duplicate üzərində dayansan yazacaq. Gəldin unselect all. Sənə hansılar deyilsə o. 1, 2. OK vurdun və göstərir ki, 109 dənə duplikatı təmizlədim. 40 dənə unique fərqlisi qaldı. Və bunu daha öz rənginə çətin qaytararam. Amma neysə. Yox, Ən qaytardım. çox istifadə elədiyim bu. Sən istifadə edirsən çox. Hə, bundan çox istifadə eləyir. Bir duplikatı tapmaq, bir də remove eləmək. Okey, qaytardım. Yox, qaytar nəsə. Gəldik bura. Bunu artıq mənə desin Günay Həbibova. Mən niyə ki, bu çətindir deyə. Hə, əlbəttə ki. Mərdəm Bəs Azarı da bilməzsən. sevirəm. İnşallah dilərəm. Tərcümə Deyil. edin zəhmət olmasın. Hə, baş üstə. Collision cause worksheetində, bax bu worksheetində deyir ki, sum of persons injured dəyərlərini, bax bunu deyir də. Bildim onu. Buranı faiz of column total kimi görsət. Çox rahat bir əməliyyat. 5 saniyə. Faizdən. Hə, 5 Ben saniyə. onda home'dan eləyəcəyik. Faizdən göstərəcəyik. Gəlmirsən bu pivotda. Da, data validation'dan da böyürdən faildə basayıq. Mən pivot table analizdən. Yaxşı, buradan düz deyib buralardan tapa bilərsən, amma çox rahatdır, yaxşı da bal verən üsulu var. Dostlar, mən sizə Faiz demişdim o listini hissəsini keçirsin. göstərmişdim. Mouse'un sağ düyməsini vurursan, gəlirsən bura. Mən o dərsdə olmamışam. Mən axırıncı 2 dərsə qoşulmuşam. Elə axırıncı ikinci dərsdə demişəm onu. Tamam. Valla mən yadıma gəlmir. Mouse'un sağ düyməsi show values as yox, zarafat eləmə, mən birinci dərsdə demişəm. Faiz of column total. Bax, yadında saxla Günay yerini. Gəldin. Show values as faiz of column total. Mose imtahanında Sütunlar dostlar. üzrə də yəni. Sütunlar üzrə Mose faiz. imtahanında sizə row totalına bağlı heç nə düşməyəcək. Əfsanəvi bir şey olar düşsə, çünki tarixi boyu düşməyib. Of column total düşür həmişə. Yaxşı. Mouse'un sağ düyməsi show values as Sağda show values as of column total. Vəssalam, cavablar budur. Və sizə demişdim birinci dərsdə, bax, hələ bir following-də olan 3,7% ümumi row labelsların grand totalının 3,7%-idir. Vəssalam. Birinci dərsə mütləq Günay aç, bax. Yaxşı? Baş üstə. Şunlar olsun. Sonra, shipping. Bunu mənə Günay desəm bu səfər söyləyəcəm. Tamam, bunu mənə Sənan desin. Deyir ki, H2 sütununda shipping worksheetində Haşi xanasında sifarişin göndərildiyi günün, həftənin hansı günü olacağını, bax diqqətli ol. Haşki xanasında sifarişin göndərildiyi günün, həftənin hansı günü olduğunu rəqəmlə göstərən formula yazın. Monday bərabərdir 0, Sunday bərabərdir 6. Sonra bütün haş sütununa tətbiq edin. Bərabərdir Yes. week Weekday, həftənin Weekday, günü. weekday. Bəli, tərcümə eləsən tapdım. Cavab budur, bax. weekday Deməli, nə deyir? J2 Monday, ship date. Aha, ship date üzrə.
Bax, burada artıq nə seçməlisən? Bax, E, şeydir, tam xanım düz deyir. Mən örtürəm üstünü, gözləyin. Hə, bu da vermir belə. Mörcdən gərək çıxardım. Tamam, gözdə mörcdən ne çıxardım. olsun? Bir Ora dəqiqə. görə bilirəm. Yox, bilirəm. Görürsən, səbirli ol, tələsmə. Səbirli ol. Mən bunu mən düzəltdim də nəysə. Okey. Olduğu kimi kopyalayın aşağı atın. Bir dəqiqə. Hı. Yoldaşlar, bax. Weekday, həftənin günü. Özü demir, Batı H2 xanasında sifarişin göndərildiyi günün həftənin hansı? Bax, elə bil Boltdan sizə yığırlar ki, sifarişi ləğv etdiyiniz gün həftənin hansı günü idi? Weekday, həftənin günü. Gəldin, tarixi seçdin, vergül. Niyə ship date-i seçirsən? Bax, burada bizə nə deyir? Shipping. Yaxşı. Ona Evet. görə də ship date-dən istifadə edirsən və Göndərildi. Monday-ə 0 verir, Sunday-ə 6. Ona görə də burada Monday 0 olan, Sunday 6 olanı seçirsən. 0, 6, Monday, Sunday. Всё. Nötralizdən bağlısan, cavab budur. 6-cı günüymüş. Və son. Çünkü yani birinci hafta hansı gündən başlayırsa Aha, ona göre əla, uyğunlaşdırmalı. əla. Və salam dostlar, tapşırıq bu qədər. Sonra, result worksheet. Hə, deyəsən əməlli başlı worksheet. Bir dənə bunu oxuyum. Hansısa bir məlumat silinməyibsə. Bu çünki tamam. Okey. Dostlar, bunu mənə kim idi deyən? Sənan idi, hə? Bəli, mən Okey. davam ediyorum. İndi Saddam İslam desin mənə. Dostlar, Saddam İslam, diqqətli ol. Deyir, result worksheetində H10 xanasına. Burada deyir H10, amma H10-a yer qoyulmayıb. Burada qoyulub, yox, qoyulub. Tamam. H10. Kontrolün altında. Tamam. Hə, gördüm. Yoldaşlar, arabir özündə gözü kayır. Türklər demişkən özür sayın. H10 xanasında elə bir funksiya yazın ki, Dəqiq data göstərəcəm. buyur. Elə onda bir öğretmen olmasın. Yerin bilmək üçün elə bu hissədə yuxarıda sol küncdə H10 yazıb avtomatik göstərir də yerini. Yox, bilirəm, mənim ona axotum yoxdur, muşqa ilə çox işləyirəm ona görə. Yəni H10 yazan kimi avtomatik Bilirəm, atır, bilirəm. Təşəkkür edirəm, minnətdaram dəyərli fikriniz üçün. Result worksheetdə H10 xanasında elə bir funksiya yazın ki, bax burada. Elə bir funksiya yazın ki, data results cədvəlindən, yəni bu cədvəldən də yalnız J7 xanasına göstərilən kateqoriyaya aid sətirləri göstərsin. J7 xanasına. J7. Bax bura. Aradı. Bir dəqiqə. Okey. Qaratmır. Bir average. Bax buranı deyir. Aha. Gör nə deyir ha. Deyir ki, bax bir də oxuyuram. Bu biraz deyirəm də qəribə taskdır. Result worksheetdə H10 xanasına elə bir funksiya yazın ki, data results cədvəlindən yalnız Y7 xanasında göstərilən kateqoriyaya aid sətirləri göstərsin. Data validation-dan elə bilik bunu. Bəli, VLOOKUP-la yazmaq olar da. Yaxınlaşırsan. XLOOKUP. Filtrdir dostlar. Tam Filter funksiyası. Mən filtrlə, hə, Bəli, filtrləmək olar. bəli, nə olur? Bax. Yaxşısı nədir? Yazırsan, bərabərdir filtr. Deməli, array zonasında bax buradan düz aşağı seçirsən, nə qədərsin? Düzdür? Çünki nə deyir? Counter deyir də, tərcümə edir. Counter lazımdır. Daha sonra diqqətli olun bu hissəsində, bəli. Artıq gəlirsən kateqoriyaya, bəli, super. Üzü aşağı seçirsən, bərabər edirsən nəyə? Filtri keçmək. Nəyə bərabər dedi? J7-dən Bir də. De burada. Hə, o B Bəli. ingiliscə də bilmirik. Beverage. Dostlar demişdim, özdə bu dəyişməyəcəksə bura nə atacağam? Dollar. Dollar J, dollar Y. Sabitləmək. Bəli, sabitləmək söhbəti var. İndi beverage oradan dəyişdirəndə avtomatik dəyişəcək. Burada bir də var. If empty.
Yəni boş olsa nə olsun? Məsələn, buna da imtahanda deyə bilərsiniz dırnaq içində boşluq. Çünki bir variant verməyib deyə sizə. Aydındır? Deməyib axı sales person üçün, bunun üçün nə olsun, onun üçün. Ona görə də dostlar, doğru variant yaxşı olar ki, dırnaq içində dırnaq. O görürsüz opsi filtrlərdə ehtiyac yox idi. Qısa idi məlumat. Burada uzundur deyə bağla. Bax görsən verib. Bunu indi sən təbii ki, indi bunu üzü sağa gətirməyəcəksən imtahanda. O özü sənə verir. No, indi əgər yazmaq istəməsəz qorxutmayın özünüzü. Yazmaq istəmirsən canı sağ olsun. Yazma, onsuz da yazmasan da cavab düzdür. Aydında əlavə bir şey gəlirsə eləməyin, problem deyil. Onsuz da buna aid bir şey düşmür imtahanda. Yəni eləsəz də eyni balı vermiş olur. Gördünüz? Həmin ölkələr imiş. Kateqoriyada. Bax, seçdim, vermədi. Gördünüz? Boş olan kimi vermədi. Dolu olan kimi verdi. Ehtiyatlı olun. Bir də işləyirik dostlar. Filtrdə deməli bizə counter adı çəkib tez buranı gözaltı edirəm. Bir də kateqoriya adı çəkib. Hiss olun. Bərabərdir. Siz o qədər işləməlisiniz ki, Excelin bir dənə pis bir xasiyyəti var. Bunu işləmədikcə heç burada dollar yazmağa da ehtiyac yox idi. Gördünüz, mən sizə əlavə bir şey demişəm. Ehtiyac yoxdur. J7 desəm verəcək. Üzü sağa dartmırsan, üzü aşağı dartmırsan. Özü verəcək. Narahat olmayın. Filtrdə ehtiyac yoxdur dollar. Excel-i o qədər işləməlisən ki, bu sənin əlinə yatmalıdır. Bax, şəxsən mən özüm belə 3 gün işləmirəm. Düz deyə elə bir günüm çox il ərzində retqalda olur. Olub da 2 gün açmadığım olub, hə. Amma birdən-birə elə bir task gəlib ki, qabağıma həmişə işlədiyim taskı eləyə bilməmişəm. Baba, səmimi deyirəm, amma beynimi itirmişəm, özü də fərdi dərsin ortasında itirmişəm ki, Allah, bu nə idi, bunu mən necə... Excel belə bir şeydir. Bununla daimi işləməlisən. Demirəm, bütün günü təkrar-təkrar tapşırıqları yox. Sadəcə o qədər işləməlisən ki, məntiqi tutmalısan. Görürsünüz, burada heç kim demək olar ki, məntiqi bir nəfər orada nəsə yerdən filtr dedi, o da mən deyəndən sonra. Heç kəs başa düşməz ki, bu filtrdən gedir söhbət. Bax, o qədər işləmək lazım ki, bunu biləsiniz. Deməli, price-i kim deyər? Günay desin. Günay deyəcək, bu məndən nə istəyir, ən çətinləri mən verir. Müəllim heç qorxmuram da. Özünüz kömək edirsiniz. Hə, sağ ol. Çox sağ ol. Deməli. Demək olmasa tərcümə eləyin. Hə, yaxşı. Price worksheet-ində J8 xanasına elə bir funksiya daxil edin ki, cədvəl, görün nə yazmışam. Hə, cədvəl əvvəl counter-i, sonra isə product name üzrə artan əlifba sırası ilə bir növ çeşidlənmiş şəkildə, yəni də sıralı şəkildə Hə, göstərir. sort funksiyası. Sort by, bəli. Bu funksiyanı bilmirəm, yalan deyə bilmərəm. Amma yəni təxmin tutdum da, yəni Hə. A-dan Z-yə, Z-dən A-ya belə məsələsi. Burada onsuz da sort by var. Aha, Sort by. aha. Seçirik country onda array hissəsini Əla, yoxsa. əla, Hı hı. əla. Seçdin hamısını, super. Aha. Vergül. Sonra nə istəyir? Bir hissəni istəyir də oradan onda. Diqqət. Birini. Diqqət. J8 hansı elə bir funksiya daxil cədvəl əvvəl counter-i, sonra isə product name üzrə artan əlifba sırası ilə sıralansın. Onda Deməli- o product name-i də seçirik. Səbirli olun. Səbirli Hı. olun. Bax, birincisi səhv dediniz bu hissəni. Ona görə mən burada siz dediniz, mən yazdım. Birincisi səhv dediniz. Option seçirik onda. Əla, Array cədvəl əla, seçirik. Array deyir, bəli. Array Aha. harda gördünüz dostlar? Ctrl Option. Shift aşağı. Option Super. seçin. Aha. Sonra Yəni country-ni çox üzr seçirik. istəyirəm. Çox üzr istəyirəm. Bax dostlar, seçdiniz bura kimi Ctrl Shift aşağı. Vəssalam. Hı. Aha. By array-də bəli, indi düz deyirsən. A4-dən A100-ə kimi vergül. Burada nə yazıb? Askerlik dəstəyi hansı olacaq sənin? Aşağıdan yuxarı dedik. Mənfidən aşağıda, aşağıdan yuxarı olar onda. Aşağıdan Əlifba yuxarı dedik sırasıyla müəllim. Sən artan sırada Hə, da onda əlifba sırası izləsə birdir də, başlıqda, bir başlıqdan vergül. gəlir. Sonra nə aşağı. üzrə deyir? Sonra deyir product name. O hissəni seçirik. Gəldim product name-i seçdim. Hı Vergül. hı. Shift aşağı, Ctrl Shift aşağı. Bu всё. Sonra nə deyir? Sonra Bir. nə deyir? Hə, orada da bir. Çünki şey seçməliyik də əlifba sırası ilə. Hı hı. Buyur. Tamam. Gördünüz? Yəni mən çox sağ olun, bilməsəm də öyrəndim, həm də Təşəkkür edirəm. Narahat olmayın. Yoldaşlar, hamımız bir yerdə işləyirik. Burada mən keçən dəfə bir dənə bir ay əvvəlki Mosiyedə birinin adını çəkdim. Valla uşaq haldan hala düşdü. Özüm də pis oldum. Yəni dostlar, fərəsiz imtahanda deyilsiniz də, yəni sınavdasınız. Narahat yox, olmayın. müəllim, inanırsınız, sizin dərsinizə girəndə açmışam kompüteri. Yəni baxmamışam nə vaxt. Ona görə yalandan heç nə deyə bilmərəm. Yaxşı elədin. Yaxşı elədin. Yəni ona görə hələ birdən bəzən yadımdan siz deyən kimi də adam işlədikcə amma Əlbəttə ki. yadımdan çıxanlar da var.
Amma belə baxanda bəzən özümdən fəxr eləyirəm ki, yadımdan çıxmayanlar da var. Dostlar, beynimizdən keçən sualı təşəkkür edirəm Günay xanım. Beynimizdən keçən sualı indidən qoy cavabını verim. Deyəcəksiniz ki, filtr funksiyasında da array var idi. Burada niyə tək bu sütunu seçdik? Amma price worksheetindəki sort by-da array dedik də. Dostlar, ümumiyyətlə yadınızda saxlayın. Sort by-da sıralamaq. Bir yeri sıralayıb digərini saxlaya bilməz. Düzdür? Razısınız da. Amma mən filtr tətbiq etdikdə bir yeri filtrləyən kimi o birisi də filtrlənir. Ona görə də filtrdə dostlar, sizə nə deyirsə, oranı gedib array zonasında seçirsiniz. Option seçmirsiniz. İxtiyarınız yoxdur axı. Option necə bir və bir calaq eləyə bilərsiniz, bərabər eləyə bilərsiniz. Məntiqsizdir də. Yaxşı. Amma sort by eləyə bilərsiniz. Hardan sıralasa da sənin əsas sıraların budur, amma ümumi cədvəl sıralanmalıdır. Nəticədə konkret sort by-da bütün array seçilir, bütün cədvəl. Filtrdəki array-də yalnız sizə deyiləm. Bax, bütün cədvəli seçdim. Sonra dedim buranı sırala 1 ilə. Sonra dedim buranı sırala, bunu da 1 ilə. Desəydi bunu tərsinə sırala, mənfi 1 olacaq. Bax, data dəyişəcəkdi. Bəli. Aşağıdan hərfə sırasının tərsindən gələcək. Hayır. Tables, gəlirəm bura. Aha, kimin beyninə nələr gəlir burada? Desin bir dənə. Tərcümə edeyim mənim zəhmət olmasın. Tamam. Bir siz də baxın da. Mən bir insaflı Telefon onunla görə tərcümə edeyim də. Tamam. B2 xanasına 8 sətr və 5 sütundan ibarət 0-9 arasında təsadüfi tam Rand ədədlər array. yaradan təşəkkür edirəm. Massiv Rand formada array. Rand bitwin də olar, amma render rate olar da. Mənim rand bitwin olmaz burada. rənd bit. Rent bitsin bir İndi sütun demirəm, o təzə versiyadır render rate. array Yox, isə təzə köhnə söhbəti deyil, yox. Rənd Hə. bitwin var. Array dediyinə görə mən belə seçim. O da düzdür, rənd bitwin, amma məsələ nədir burada? Hə, 8 şey, 8 set ona görə deməliyim. Yox. 5 column, Əslində rənd 8 row. bitwin də olar. Bax, düz deyirsiniz. Rənd bitwin də olar. Prosta rənd bitwin yalnız və yalnız 0-dan 9 eləyə biləcəksən. Düzdür? Və bu da sənə bir dənə burada cavab atır. Rənd bitwin odur. Rənd bitwin sətr sütun sayı demir, amma burada gör sənə nə deyir? 5 sütun olmalıdır, 8 sətr. Ona görə də 8 bəli, sətr. rənd array. Başa düşdüm, render rate. Bildim. Bəli, Orada 8 sütunun sətrin vergül. sayını vermək olur. 5 vergül. Minimum hansını deyir? 0, maksimum 0.9. Всё. Burada da true olur da bilirsiniz, tam ədəd olmalı. Hı hı. Всё. Bitdi. Hı hı. Bu qədər. Aydındır. Ümumiyyətlə Sıfırlara görə imtahana mənfi yazıb müəllim orada. hə, sıfırlara görə mənfi yazıb. Bunu indi mən generala çevirsəm, bu sıfırdır. Hı hı. Axı 0 manat deyə bilməz, məntiqsiz. Hı hı. Hı hı. Ona görə. Yaxşı. Özdə bunu hər dəfə enter vuranda bilirsiniz də qiymətlərin yeri dəyişir. Random da. Bəli. Dostlar, rand bitwin bir case verin, imtahana heç vaxt düşmür. Excel 2019-da düşüb axırı. Sorry, 16-da düşüb axırıncı dəfə. 16 nə idi? 19-da düşüb axırıncı dəfə. Hansısa bir versiyasında düşüb. Elə axırıncı idi, bəli, 19 idi. Ya 19 idi, bilmirəm. Ya da hansısa Excel beynəlxalq sertifikat imtahanı var idi. Xatırlayıram ki, 19 idi. Amma rand array yenidir deyə daim onu salırlar. Yəni bilin. Və ehtimal ki, o AB variantından daha çox sual düşəcək. Dediyim kimi də 20-21 sual oradan düşəcək. Yəni, qalan 4-5 dənə buradan düşə bilər. Yəni bu tipli düşə bilər. Buradan və ya da bu tipli. Hə, gəlirik tasklarımızın növbətisinə. Görək sarılarımızın sayı nə qədərdir? Okey. Göylərə çatanda artıq sonuncu mavilərdə. Mavilərə çatanda 5 dəqiqəlik break eləyərik. Dostlar, siz də dincələrsiniz ki, yeni nəfəslə deyəs. Tamam, indi dala qayıdaq. Getdik növbətisinə. Bax bu. Hə, bu sualı YouTube-da görə bilərsiniz. Amma mən YouTube-dan götürməmişəm bu arada. Matrix-dən götürmüşəm. Bu sual bizə nəyi öyrədir? Tərcümə edin, mənə desin, Saddam İslam. Deməli, bax deyir ki, H12 xanasında səbir ol. Mart ayında deyir, ay İslam track səbir sayılarının denən hansı ki İslam səbirli ol, qoy mən deyim də olar. Rekord olub Günel Əsədli, olub, hər dərs rekord olur. Görüm rekord gedir, qorxuzun hemen. Hə, gedir. İslam səbirli ol, qoy deyim, özün dinən. H12 xanasında mart ayında
Hamburger Mill satışları 2500 dollardan çox olan trakların sayını hesabla. Ya Allah. Count if-lə. Diqqətli ol. Düz deyirsən. S-i də artır. Count ifs. Count Dostlar, bax bir dənə şərt verirsə count if-dir. 2 in və March. daha Hə, artıq March. şərtdirsə, bəli, count ifs. Count Diqqətli ifs. olun. Naxadı yazmayın da insanları fikirləşin. Aha, Aha, kriteriya range birinci olaraq verəcək menu items. bəli, Item. hamburgerlər ordadır. Prosta görürsüz bu belə seçilmir. B, qoşa nöqtə B yazmağımız kifayət. B. Aha, Kriteriya bir hamburger milin üstünə vurun zəhmət olmasa. vurdum. Vergül. Kriteriya range 2 olaraq verəcək total morzan. Çox sağ olun. Satış totalın üstünə. Marta görə. Mart deyir də Ayşe. Hə, Bax Mart. heç olmasa Hə, köçür. 2000. Mart deyir, bəli. Bəli. Burada more than Bəli, böyükdür 2500. dırnaq Dırnaq içində içində. böyükdür 2500. Dırnaq içində mətərzən bax inkişaf etmisiniz dostlar, amma biraz az işləyirsiniz. Evdə çox işləyin. 2 dənə imiş yəni. Təşəkkür edirəm dəyərli cavaba görə. Product. Hə. Maraqlıdır. X lookup istəyir özdə burada. Aha, bu əməli baş tapşırıq da bu. Bunu mənə qorxmayan tələbə Günay xanım desin. Bəli. Tərcümə eləyim Günay. Buyurun, zəhmət olmasa. Tamam, zəhmət deyil, xoşdur. Product worksheetində D3 xanasında B3-də seçilən order number üçün product name-i XLOOKUP ilə göstər. Bax bir də deyirəm. Product worksheetində bax burada Hı. D3 xanasında D3 Hı haradır? hı. Bax bura. D3 xanasında Bəli. Hı. B3-də seçilən bax bu kodu deyir. Hı hı. B3-də seçilən order number üçün product name-i XLOOKUP ilə göstər. Yəni bu product name-i XLOOKUP ilə göstər. Drop down list ilə deyir, müəllim deyirsən. Yox, hə, drop down odur. Hə, başa düşdüm. XLOOKUP ilə göstər. Drop down bax budur da bunu deyir. Aha. Bildim. Aha. Bərabərdir XLOOKUP. Yes. Product name seçirik onda. Orderdə Diqqətli onu olun. gətirəcəyik də. Dəyərin hansıdır? Lookup array. Ay, Dəyərim o 50. ay yaşa. Düzdür. Aha. Hə. Sonra nədir? Mən aşağısı lookup Bir array. dənə sual verirəm. Həmişə array, bax fikir ver, lookup value, lookup array. Dəyərin, bir də dəyərin Hə, o dəyəri olan hissə order no. Ay, sonra baxın O da. Ctrl Shift aşağı. Aha. O hissədən onu çıxardacaq, hə. Hı. Sonra nə qaytaracaq? Nəyi qaytarsın müəllim? Product name-ləri. Səncə hardan Product- ala bildin? Adları qaytaracaq onda. Create Hı buradan hı. Ctrl Shift aşağı. Ctrl Shift aşağı. Demək Hə, tərcəmə qaytarmasa da o Yox, ehtiyac ona var. ehtiyac Hə, yoxdur. onsuz da var da orada, hə. Orada dəyişdikcə, drop down'da Gördünüzdür? dəyişdikcə dəyişir. Düzdür. Gəl birincini seçək görə düzdür. 50 Düzdür. 14. Bəs. Hı hı. Gördünüz dostlar? Çətin heç nə yoxdur. Bax, ehtiyatlı olun. Nədən? Həmişə baxın da, görürsünüz ki, bir şeyin içində 2 dənə oxşar söz var. Lookup value. Mənim dəyərim budur. Hə, Birinci həmişə dəyərdir. Value dəyərdir. O Bəli. seçdiyin ərazidir, o dəyər olduğu ərazi. Bəli, mən sizə həmişə nə demişəm dostlar? Əlimdəki Hı hı. iPhone-u get filan mağazində tap. Birinci əlimdəki iPhone. Sonra iPhone hansı mağazindədir? Ora. Bir də hansı zonada iPhone axtarırsan, o zonanı seçirsən. Bəli. Bəs. Qaytarılacaq dəyər. Getdi. Bəli. Mark completed next task yadımdan çıxıb bayaqdan. Səhv eləyirəm. Tamam. Bunu desin, görün burdadırsa əgər. Mən Nəzir. Hasan mən Yox, deyim də yəni. yazğam mən. Arada bir Hasandan verim. Nəzirin nə idi? Nəzirin meneceridir. Asif səsi aça bilir. Asifin səsi çıxmır. Keçən dərs açmışdı. Axşamınız xeyir. Axşamınız xeyir. Asif bəy, bunu deyə bilərsiniz mənə? Tərcümə edim sizin üçün, yoxsa? On the Kubernetes for short create. Bax. Bu chart istəyir. Ha, anladım.
Təbirli ol. Eşidirəm. Deyir ki, Qubit Target Sales Worksheet-ində yalnız location və total sütunlarından istifadə edərək Sambars chart yaradın və qrafiki cədvəlin sağ tərəfinə yerləşdirin. Yəni də bu tərəfə at keçsin. Aha. Demək, həmin haran dedi? Yalnız location və total. Location'dan total seçək kontrolünü. Möhtəşəmsən. Sonra insert'e gəlirik. Buranı seçirəm, səncə ehtiyac var aşağı? Yo, nə edir onu? Ay, sol. Hala, super. Sonra insert Insert. Chart. Bu nasıl chartın? combo'dur. 2 dənə Bəli. varsa öcə combo'dur. Bəli. Aha, Sonra nə Dayan. deyir? bir saniyə. Bizə nə deyir? Bir saniyə, bir saniyə, bir saniyə. Ay, Rate bir dəqiqə. Okey, bizə bir dənə Sambars chart deyir. Yo, combo deyil dostlar. Baxma, 2 dənədir. Gör necə çaşdırıb. Bax, mən də çaşdım. Tam varsın. Görürsüz? Sambars deyir. Deməli, gəlirəm recommended chart-a. Gəl tapaq burada. Sambars haradır? De, Sambars. Bəli. Okey, vurursunuz. Yarandı və sağ tərəfə atdınız. Bitdi, getdi. Başka nəsə demir. Using only the date. İstifadə edin ancaq date in the location and total conversion. Təşəkkür edirəm, minnətdaram dəyərli çıxışın üçün. Bir dənə pivotu da elə. Pivotda nə deyir? On the pivot table worksheet and grade totals for the columns only. Deyir pivot table'ında pivot table worksheet'ində əlavə edin grand totals for the columns only. Demək, grand totals əlavə eləyək sütuna. Ancaq deyir Səncə bəli. bunlar ola bilər? Yox. Yox, bəli. Faiz demir kimsə. Bəli. Çaşarsınız ha dostlar, bayaqçı faiz. Orada faiz deyəndə faiz of column total, yəni faiz of Pivot grand table total. analizə gələk. Allah. Yuxarıda. Amma Bəli. dizayna gəlsən yaxşıdır. Dizayna. Bax, dizaynda tələsmə. Bax, grand totals. İndi hara üçün deyir yalnız? For columns. Nice. On for columns on. That's all. Dəyişikliyə baxın. İndi hal-hazırda deyəsiz ki, ayda bu da nə böyük dəyişiklik oldu. İndi aşağı baxaq. Bax. Cəmdə grand Ay, totals. Hayır, Cəm. grand totalsda bəli. Yəni sütunlar üçün cəmdir. Bəli. Buyur, sualını Grand ver. totals əlavə elədik. Södən arşiv, söyləyəm. Bəli. Grand totalı sütun üçün əlavə edir. Elə bir hər sütunun cəmini göstərir aşağı. Bəli. İndi dostlar bir də izah eləyirəm. Dayandınız üzərində. Süper, təşəkkür edirəm. Möhtəşəm. Yaxşı işləyirsiniz. On for columns only. Evdə işləyirsən? Hayır, evdə düzü vaxt olmur, başqa kursum da var. Əla. Amma planlayıram ki, videoların hamısına baxım, hamısını işləyim. Sən hələ planlayırsan. Cəmal imtahana gedir. İmtahan hər ay olmur ki, imtahan. Olur, amma gecikdirmə də. Bir də görün suallara komplekt dəyişdilər. Qarğış yiyəsi oldum. Mən də, sən də mənə qarğış elədin. Bu Yəni- dəyişəni siz bilirsiniz. Bilirəm iş işdən keçəndən sonra. Məsələn, gələn ayınki sualların, yəni demək istəyirəm, biləcəksiniz ya, o məlumatsız olmur. Yay periodu ərzində ehtimal olunur ki, MOSE-də 5-6 dənə də sual əlavə dəyişilsin gələn aydan etibarən. Niyə dostlar? Copilot-dır, PL 300-dür, Microsoft-un digər alətləridir. Bunlar dəyişərək gedir. Suallar daim təzələnir. Onlar testlədir. İmtahanı bu praktikadır. Və məhz Excel-də də güya ki, nəsə etmək baxımından yayda edirlər. Əgər yayda etməsələr, işdə də ola bilər. 1-2%, 5% ehtimal var, 5-10% etməsinlər. Etməsələr, eləyəcəklər oktyabr və ondan sonraki aylarda. Yəni Microsoft-un gedişatını bilirəm, hansı aylarda edirlər. Oktyabr və ondan sonraki aylarda edəcəklər. Amma Bəli. oktyabra kimi, yəni yenə deyirəm, bu ay güvənli aydır. Gələn ayda 22-sinə, 23-ünə kimi güvənli aydır. Bir Microsoft sertifikat üzrə böyük bir tədbir keçiriləcək. O tədbirə kimi başları qarışıqdır. Hardasa gələn ayın 20-sinə kimi, mən deyərdim bu ayın axırına kimi girin, amma orta statistik göstərici göstərir də bu ayın axırı, gələn ayın bir 15-i 20-sinə kimi gedin girin imtahana. Yəni Mən fikirləşirdim ki, bu sizin atacağınız o Excel videolarda var. Yox, Onlarda- onun dəxlisi yoxdur bunun. Siz bunu hazırlaşın, girin, siz MOSEN-i alın ki, mən sizə o videoları atım. MOSEN-i almayan heç kəs atmıram.
bu videoya yani bu videolara baksam değil mi, hazır olacağım. Əlbəttə ki, hazırsınız. Bu sonuncu dərsimizdir. Yani bu videolar belə deyək də, fərz eləyək ki, mən Excel'i çox normalini bilmirəm. Aha. Yani bu videolara baxıb girə bilərəm. Niyə girə bilmirsən ki? Yani nəticə alınacaq. Niyə alınmır ki? Bəyəm o sənə böyüdülər, imtahandır ki. Onu prosta böyüdüblər də indi ölkəmizdə. Niyə? Yani bu bütün şeyləyir də hamısını. Yani bizim bu derslerimiz hamısını necə deyirlər, tamamlayır. Verdiyim 20 belə deyək, imtahanda 25 sualdan minimum ən pis halda 21-i sənə düşəcək. Bəli. Qalan 4-ü də bu testlərin içindən düşsə lap gözəl. Ola bilər ilk 2 dənə testdən AB variantı işlətmişəm. Bu 4-cü videoda atacağam bu gün. Ola bilər ki, elə AB variantından düşsün hamısı. Kimsə bəxti Ha, biz, gətirə bilər, ondan ha, ancaq AB-dən düşər. Lap gözəl. biz bu 25 sual işləyirik də, deyə belə çıxır, eləmi? İmtahanda burada 28 sual, burada qarışıqdır. Ha, yəni burada İmtahanda da hamısını qarışıq işləyirik. düşər. İmtahanda ola bilər 3 dənə task verməmişəm ASV-ə. 3-ü ilə qarışıq düşə bilər sizə. 7 Yəni dənə eyni də, qurtarsın. yəni eyni şey. Eynidir. Rəqəm dəyişə bilər maksimum, amma sintaks eynidir. Yəni çoxunda da rəqəm dəyişmir. Belə, aslında girmək olar. Bax da indi. İstəyirsən sən birinci risk eləyən yoldaşını gözlə, getsin imtahanı versin, cavabına bax, sonra get. Ha, olar. Ram deyəcək ki, birinci Bu cavabı görür ki, açıq. sonradan açılır ki, şeydə, Nə? yəni nə suallar düşdüyünü falan, imtahanı yekunlaşdırandan sonra bilir ki, hansı suallar düşdüyü, neynədir. Yoxsa Onlar prosta belə də işləyə-işləyə yadımızda qala bilər, amma belə təzə düşən suallar, yəni ümumiyyətlə vermədiyimiz olsa, da mən neyini Microsoft həminki gün də əlavə eləyə bilər. Onu ola bilər ki, o da yenə deyirəm də, sayı maksimum 3 ola bilər. Onun o tərəfə yox. Yəni narahat, bəlkə elə 25-i də eyni düşdü. başa Amma düşdüm onu. Yəni o yox, diri təqaüd istifadəçi necə görmür. Yox. hə, Çıxanda bilmirsiniz, sizə verilmir o. verim. Çıxanda bilmirəm, amma mən öncə bilirəm. Siz bir dənə cümləni desəz, mən bilirəm hansı taskdan düşüb. O şübhəlidir biraz. Bizim o cümləni demək. Hə. Baxaq da indi. Gedin də imtahandır, sürprizdir. Gedin görək nə olur. 175 manatlıq sürpriz. Keçən dəfə onda SQL developer imtahanına girsəz nə edərsiniz? 600 manatdır. Mən SQL istəmirəm də. Siz paylaşmısınız, yoldaşımla deyirəm ki, o SQL-i biraz belə polimeni bilir. Deyirəm ki, bəs bizim müəllim paylaşıb, istəyirsən qoşul. Dedi, bir də bilim nə, hansı hissəsini keçir, necə falan. Dedim, onları detallı danışarsınız. Neydi, Yəni mən dostlar, indi Excel-dən qırağa çıxmaq istəmirəm. Developer səviyyəsinə keçiriləcək SQL. Amma 2 dənə yoldaşımız olub ki, imtahanı ümumiyyətlə hazırlaşmadan gedib, dalbadal ikisi də 700 bal yığıb, rovno 700 keçiblər. Yəni 699 yığsaydılar kəsilirdilər. Öldürürdüm onları ki, niyə işləməmisiniz? Yəni birdən olmazdı 690 çıxardı balı. Ona görə yaxşı-yaxşı işləyin. Yaxşı-yaxşı işləsəz keçməmək deyilən bir şey olmayacaq, keçəcəksiniz. Yaxşı işləyin dediklərimi adam var hamısını yaxşı bilir. İndi şükürlər olsun elə tələbəm olmayıb. Gedir imtahanda öz bildiyi kimi tık ora-bura klikləyib balı gedir. Hamısını düz yazıb yazır. Mənim elə müəllim həmkarım da var da, gedib, yəni bəlkə məndən də yaxşı bilir, gedib yazıb kəsilib. 390 bal yığıb. Ora girib, bura girib, ora yuxulu, elə eləməyin dostlar. Bu MOS imtahanıdır. Yaxşı. bizdə məsəl üçün uşaqlar elə işləyir. Məsələn, touchpad-la işləyirlər və məsəl üçün hansısa bir xananı seçirlərsə, məsələn, generaldan da number şeylə onu Ctrl Shift Alt H onunla eləyirlər. Yəni hər dəfə deyirəm ki, bunu niyə belə eləyirsiniz də? Gəl burada generaldan seç də, yəni hansısa bir formatı dəyişmək istəyirsənsə. Məsələn, onlara da elə rahatdır. Belə çıxır ki, onun balını gedib girsək, balını kəsəcək də. 16 balın kəsir o. Bax bu Vsyo, burada çıxdı, buradan girdin. Bax məsələn Alt, P, Page Layout, S, Z, daxil oldun bura, M məsələn. Vsyo, qutarda 16 balın getdi. Altla bağlayan şeylərə bax bu qısa yollara alt. Biri var Shift Alt eləyəsən, o shiftlə başlayırsan, o heç. Biri var alt təkdə vurursan ki, bu menyular çıxsın, buradan oxuyasan, deyəsən F, File, buradan O, nə bilim Open, belə gəlirsən, vsyo, qutarda getdi, vsyo, bitdi. Nə edirsən et, 16 balın getdi. Əlbəttə səhv eləyirlər.
Touchpad-la Yaxşı işləmə özü kəlmə də öyrət. mouse-la işləyin dostlar. United Kingdom o şey nədir o? Birləşmiş Krallıqdan bir Nərmin adında tələbəm qoşulub. Fərdi tələbədir, Mosaya hazırlaş. O da touchpad-la mouse-dan nifrət edirdi. Yəni mən ona dedim ki, mouse al da. Yəni gəlib kəsilsən mənlik deyil. İnsan yəni sevməyə oturub deyir mənim London kitabxanasında universitetdə əyləşmişəm, mouse-la işləyirəm. Deyirəm də işləməlisən də, yəni bu belədir. Londonda da eyni suallar düşür, burada da. Yəni beynəlxalqda. Nəsə, bunu kim deyər? Bunu mənə desin gülüm də. Qoy desin. Bu pivotdur da. Pivot analiza giririk. Bunda seçib Xeyr, pivot yenə analiza. dizayna giririk. Yəni pivot dizayndan blank rolls'dan. Ay yaşa. Çox sağ ol. Sağ ol. Blank line after each item. Все, bunu vurursunuz, bitdi. Dostlar, bu tapşırığı eynisini işləmişik biz fərqli data ilə. Yaxşıdır da, adam infak keçirir axı. Dostlar, işləyin bunu evdə. Bax, vurdun, sətirlər arası boş hissələr. Yəni boş bir sətr əlavə etsin də. Düzdür? Vurdun istənilən birinin üzərində dayandın. Design blank rows, insert blank line after each item label. Все. Next Bu elə bil task. şey eləyir də, aralayır ISO insert. aralayır. Admin worksheetində görüm kim deyər. Görüm kimin adını çəkirəm. Bayaqdan çəkmirəm. Sənan Abdullayev deyə bilərsən. Deməli, admin tapşırıq səhifəsində deyir, date column from rows 2, row 50. Deməli, Row bizdən sətir 2-dən 50-yə qədər əla, weekday date, series with a step value. əla. Həftənin günləri Bir-bir artsın. bir-bir artsın. Ay. Dostlar, nə deyir? Bax, deyir bu tarixdən düz üzü aşağı həftənin günləri bir-bir artsın. Deməyin keçməmişik, keçmişik. Keçmişəm. Hə. Prosta bunu necə eləyəcəm? Bax, bir dəfə üzərində tıklayıram da Ctrl Bir Shift. seriya. Orada şey var. Aha. Qıraqda Bir xana seriya. Series seçirik. Qıraqda xana nə idi? Deyim dənə Gülüm xanım. Mən bunu eləyəndə datanı köçürdəndə bu xananın üstünə qırağına 2 dəfə klikləyəndə üzü aşağı çəkilir ha. Hə. Prosta menünün adı yadımdan çıxıb. Orada Belə. baba bu şeye girin. Burada Aha, börekte var. aha. Bir de oranı Aşağıda açın. alt tuşda edir. Hə. Aha. Onu Hə, Fill açırsın. Series. Bak burada şey var. Film weekdays. Fill Film Series. Fill Film weekdays. series. Aha. Ha, burada nəsə var da, yəni onu artırır bir gün və yaxud necəsə 2 gün. Düzgün qoy. E, Seriesdən mənim orada mənim sort hissəsində var da, sort Dostlar. filtrlədir. Burada hardadırsa o aşağı hissədə var. Tapşırığın düzgün həll yolunu göstərirəm. 10 bal verən həll yolu budur. Weekday seçirsən 1 və üz aşağı artır. Sadəcə mən onda sətri seçmədim də gərək seçərdim. Yaxşı, sütun üzrə artır, bir-bir artır. Stop value-da nəsə yazırsan da, amma burada sənə verməyib ki, stop. Verməyib. Ona görə məcbur nə etməlisən? 10 Bir-bir ballıq ona artır. az verir. Bəli, ona görə gəlirsən, datanı tapırsan harda bitir. Bura kimi seçdikdən sonra gəlirsən bura, gör sənə nə qədər vaxtın gedir. Çünki deyir Weekday 2-dən 50-yə 1, qədər. balance, bəli, indi artır. Amma dostlar, həftə artır. Bəli. Düppərüzdə deyirsiniz, səbirli olun. Sadəcə olaraq sizə nə deyir? Bir həftə artsın da, düzdür? Onda müəllim oradan elə 7 artırın da, 7 gün yazın oradan. Niyə 7 yazıram ki? Bax, Bir həftə deyil 7 2 gün. dəfə vur üzərinə, səbirli ol. 2 dəfə vur üzərinə. Gəldim bura, xanım düzdür də. Hə, Film weekdays. Все, bitdi, getdi. Mən oradan Mən yəni elə şey elə alınmırdı. eləyirəm. Praktikada eləmişəm, ona görə deyirəm ki, mən çox vaxt elə eləyirəm tarixi deyil. Çox vaxt yox, elə Şey- düzgün edirsən. Bu 40 ballıq sistemdə artıq. Buna 40 bal verir dostlar, 4 qatında. Görürsüz müəllim 40 balım olardı. Düşsə. Bəxtindən düşməyəcək, arxayın ol. Deməli, bax vurdu. Vurduq, gəldik göyün üzərində dayandıq. Fill weekdays bitdi, getdi. Həftənin məsələn Copy fill da eləyəndə hamısını eyni eləyir. Hə, yox, Bilirlər. şey eləmir. Uşaqların beynini bulandırma xahiş edirəm də. Çıxaracam səni zoomdan.
Yaxşı yoldaşlar, gəldiniz. Bax, bir də deyirəm, 2 dəfə tıkladınız, tık tık. Əla, fill, big days, bitdi getdi. Sonra price İndi per orada bronze yoxdur o yuxarıda o hissədə yox idi o. var. Buranı Hı hı. deyirsən, var. Hı hı. Hə. Buradan da eləyə bilərsən ya, amma çox bal verən axı hissəsi budur. Bizə lazımdır biz Aha. imtahandan keçək. Evdə nə cürsən Yox, düşün. belə həm rahatdır, həm də Bax da, prosta bax 10 soruşuram bal bilməyə 10 bal görə. almaq istəyirsənsə gəl burdan el. Mən sənə qarışmam. 40 bal almaq istəyirsənsə dediyimiz kimi elə. Elə bir ki, bu sual mənə verilmişdi. Hə, sənə verilmişdi, aləm dəydi bir-birinə. Bunu sən denən eybi yox. Deməli, adın göstərildi tapşırıqda, tapşırıq səhifəsində price per pounds. Conditional formattinglə apply red, white, green colors scale to range B2 F31. B2-dən F31-ə qədər Dostlar, red, istəyirsən white, green tərcümə edim colors. sənan bir-bir, asta-asta Başa eşidək. düşürəm, başa Hə, düşürəm. sö, onda elə. Sənanın yerinə heç kəs deməz. Aha. Conditional format B2-dən F31. Conditional formatına gəlirik. Mhm. Hara kimi? F30. B2-dən F31-ə. B2-dən bax belə. Aha. F31-ə. Aha. Conditional formatına gəlirik. Aha. Color scale. Red, Xahiş edirəm, heç kəs deməsin də. color scale gəlirik. Aha. Orada nə deyirdi? Red, White, green. red, white, green. Gəl baxaq görək nəsə var. Onların üstünə gəlir, göstərir, yazır. Aha. Red, white, green. Red, white Tapdın? budur. Ay, Hə, budur. Üstündə yazdım üstə. Şimdi deyir ki, on the price per ounce. İndi Price per deyir ki, ounce. dostlar. Hə, heç nə. Denən. Bu o bir, düzdür. Add a formula in cell G2. G2-yə formula əlavə elə ki, displays none of the Qısaca price. deyim, qoy qısaca deyim. Əgər 2018 qiyməti bərabərdirsə 2013-ə, bu halda nan yazılsın, nan sözü. Əgər 2018 bir deyirəm elə. Əgər deyirəm hansı funksiyadır? If. Bəli, bərabərdir if. If Sonra B2 B2 bərabərdir. bir dəqiqə. 2013-ün qiyməti bərabərsə 2018-in qiymətinə, yəni bu buna bərabərdirsə, Və leave true, vergi qoyuruq. vergül, Dırnaq içində non yazırıq. əla. Aha. Vergi qoyuruq. İndi bərabər deyilsə, Bax, dostlar, burada value false dəqiq gəlir. oxuyum mən. Equal to the price 2013 display increase if the price per ounce in 2018 is greater than price per Decrease. ounce. Aha, Tələsmə Sənan. azalır. Yox, Sənan, qulaq as. Bir dənə də if açmalıyıq da mən. Yox, bax deməyin də xahiş edirəm. Yenə deyirsə, deməyin. Or əlavə eləməliyik, or. Orada var, if də var, səbirli olun. Dostlar, qoymuşsunuz mən dedim. Bax, dediniz, düzdür bura kimi. Sənan, Hə. sonra görürsən ki, sənin value false-a gücün çatmır. Niyə? Value false-a o halda gücün çatar ki, təkcə increase əlavə eləyəcəksən, amma Evet. decrease də var. O halda bir dənə də if-i köməyə çağırırsan. Bəli. İndi Əgər sən dediyində or, düppədüz. Bəli. Aha. Sonra, indi nə deyir? Bax, bu xana əgər böyükdürsə, 2018 2016-dan böyükdürsə, böyükdürsə, bəli, böyükdürsə bu bundan, aha, vergül. Bu halda bu halda F2, bax, burası çətin tapşırıqda. F2 Böyükdürsə nə? böyükdürsə 2016. Diqqətli ol, average. Average, bax, özü deyir. Average, Average price for B2, 13-dən 16-ya. B2, Y2, bəli. 13-dən 16-ya, bəli. Tapşırığı düzgün anlamısan, prosta yerinə oturtmaq lazım. Bir dənə də bərabərdir qoyuram. Əks halda decrease yazılsın. Aha. Əks halda nə yazılsın? Decrease. Okey. Dırnaq içində Bax, vergül. Bu halda increase,
Qalan hallarda da Decrease. decrease. İndi mən ingiliscə düz yazmaya bilərəm, amma fikir verməyin. Decrease'lər var? Var. Bəli, İngilizcədə var, non da var. Okey. Dostlar, xahiş edirəm, bu formulanı çaşdırmayın. Mən hətta indi bunu sıfırdan yazıram. Prosta bu mən xana adıyla yazıram ki, çox uzun görsənməsin sizə. Bir də, bax, deyirsən ki, F2 bərabərdirsə B2-yə. Bu halda mənə ver nam. Qalan hallarda əgər Or. sorry. Bu tapşırıq düşməyəcək sizə bu arada. F2 böyükdürsə Y2-dən vergül. F2 böyükdürsə average. İndi izahını da verəcəm. Sonra çıxarıq fasiləyə 5 dəqiqə. 10 Ortalama. dəqiqəlik. Y2 deyəm. Haradasa aşıqqa Bak bırax. oldu. Mesela aşık oldu orada. Bir dəqiqə. F2 bərabərdir 10. If or F2 böyükdür Y2. F2 böyükdür average. Mətəzə açıldı. B2 qoşa nöqtə Y2. Bax bu idi. Okey. Və burada mötərizənizi bağlayırsınız. Deyirsiniz ki, increase. Qalan hallarda da decrease. Decrease. Dostlar, diqqətli olun. Tapşırıqda yenə bax, qoşa dırnaq səhvi. Mötərizə də bağlandı. Bax, görün nə deyirəm burada. Bax, deyirəm ki, əgər F2 B2-yə bərabərdirsə, bu deyir də 2018 2013-ə bərabərdirsə, nan yazılsın. Qalan hallarda opşi bu gedir, görürsünüz? Qalan hallarda deyirəm ki, əgər if or ikisindən biri ya mənim 2018-im burada özü deyir dostlar. Böyükdürsə 2016-dan ya da bax if or 2 dənə şərtli logical 13-16'nın ortalaması. ya da 2018 böyükdürsə opşi bunların ortalamasından. Ortalaması. Bəli. Gördünüz? Bu buna bərabərdirsə no. Qalan hallarda ya budursa, mənə ver increase, qalan halda da decrease. Vəssalam. Tapşırıq budur. Aydındır. Bax, bu tapşırığı evdə işləyərsiniz, özünüz üçün işləyərsiniz. İmtahana bu qədər uzunluqda şey düşmür. Amma işdə də düşə də bilər. Ehtimal var yəni. Deməli, burada neçəsi qalıb? 3, 4, 5, 6, 7, 8, 9. Əgər düz saydımsa, ən axırıncı. Dostlar, bir 10 dəqiqəlik çıxaq fasiləyə, bunu da bitirək və salam. Yaxşı, 10 dəqiqəlik fasilə 21:42-dir, 21:52-də görüşək. Dostlar, amma rekordu bağlamıram ki, yadımdan çıxar sonra davam elətdirmək, səsi bağlayıram. 21:52-də açıram səsi, amma burada olsun.
Dostlar, buradasınız. Bəli. Bəli, bəli. Bəli, buradayım. Tamam. Rəşad bəy, axşamınız xeyir. Deyə bilərsiniz bu tapşırığa. Tamam. Asif deyə bilər, tərcümə edirəm. C4 xanasında HLOOKUP formulu, yəni elə bir deyir HLOOKUP formulu yazın ki, bax özü deyir HLOOKUP. B sütunundakı exam dəyərinə əsasən SYNGAP information cədvəlindən SYNGAP number qaytarsın. Exact match istifadə edin. Özü deyir exact match. Asif, HLOOKUP-ı izah eləmişəm, VLOOKUP-ı da. Aha. Bir də baxaq. Bəli, C4 dördüncü, xanası hansı? Aha, bura. Aha. demək, C4-dən o formula bərabər yazırıq HLOOKUP. Aha. Lookup value bir dəqiqə. Və axtarılan dəyər, düzdürmü? Bizə nə Yes. lazımdır? Exam. Əla. Yəni Excel. Excel. Düzdür. Demək, bir nöqtə vergül. Aha. Table array. İmtahanda aşağıya bax. Burada vergül. Bəli. İmtahanda dostlar bu arada çaşbaş vergül. qalmayın. Baxın, sizdə vergülləndirsə imtahanda vergül qoyun. Nöqtəli vergülsə nöqtəli vergül. Böyük ehtimal vergül olacaq. Orada imtahanda vergül olur. Aha. Demək, sonra deyir ki, cədvəli seçilir. Table array. Mhm. Hansı cədvəl? Bu deyir sign up information. Aha. Sana information. Buranı. Aha. Demək, bir də oxuyum. Halka format z setters the sign up phone number from the sign up info. Phone number. Demək, bizə demək, phone number from the sign up information range. Vergülü qoyaq, görək nə çıxır. Vergül. Index number. İndi burada biz şeyimizi götürəcəyik. Index number. 1. Niyə bir? Hə, yox, 3, 4. Singap number Bəli. 3. Prosta burada böyle bir şey var. Cevapları aldınız, ENA verir. Yox. Dollar və qoymalıyıq. İndi səbir ol. J3'dən M5'e yazdım. Məsələn, adi bu. Burada da yenə nə çıxır? Bəli. İndi diqqətli ol. Kimin sayın? Dolları hara yazırım? Bura. Bəli. B4'ə dollar B4. İndi düzdür. Dostlar, ehtiyatlı olun. Təşəkkür edirəm. Buyurun. Deyirsiniz, HLOOKUP axtarırıq. Excel və bunu dərhal dollar B4 edirsiniz ki, üzü aşağı düşəndə B dəyişmir, amma rəqəmlər dəyişir. Nə dəyişmirsə onun arxasına dollar atın. Vergül. Table array. Gəlib çaşıb bu table seçərsə, buradan gəlib burada məlumat axtarırsınız. Ona görə də diqqətli olun. I2-dən M4-ə kimi bax bura. I2-dən M4-ə bütün bu cədvəldə düz deyir. Bu cədvəldən axtarırsan və dərhal bu cədvəldə bir dənə dollarlayırsan. Çünki bu cədvəl heç vaxt dəyişməli deyil. Vergül və buradan deyir, bax buradan neçənci yer axtarırsan? Singap phone number. 3-cü. Yaxşı. Diqqətli olun. Phone number. 3-cü. Vergül. Prosta sizi bilsiz nə çaşdırır burada? Bu Excel falan burada da yazılıb. Exam çaşırsınız. Aydınlı çaşbaş qalmayın. 3-cü false. Vəssalam. Niyə 3-cü? Seçdiyim hissədə 3-cü. Sizcə niyə 3-cü dostlar? Sətr. Çünki 3-cü sətirdir. Həmin Ay cədvəl- yaşa, sətirdə, sətir. Dostlar, bax, 3 yazmısan ha bura. Bu VLOOKUP deyil, gəlib bayaqdan bəlkə bura baxırsınız ki, Word, Build. Ona görə deyirəm ki, sizi bunlar çaşdırır. HLOOKUP-da sətr seçilir. Bax, birinci sətr, ikinci, üçüncü. Singap number hardadır? Üçüncü sətirdə. Bəli. Bu açsaydın row number deyil, Evet. row number. Bəli. Bu dəyəri axtarıram. Bu cədvəldə bax, row index num. Row sətr. Üçüncü sətr. Singap numberin cavablarını verir. Sağ olun.
Ona görə də ehtiyatlı olun. Hə, maraqlı funksiya. Deməli, bunu mənə gülüm deyə bilər. Buradayım. Bilmirəm, baxırsan deyə bilərsən. Buradayım ama diyebileceğim bilmeyeceğim onu bilmiyorum. Deyir ki Tərcümə bu eləyim. şekilde F kolonuna elə bir Yox. funksiya daxil Aha, elə ki F sütununda F 2020 sütununda crack worksheet bax buradan buradan elə bir məlumatlar istifadə edərək hər şəhərin 2020 bu nədir? Hər şəhərin 2020 üzrə satışını qaytarın. Bu nədir axı gəldi, girdi bura, əlim dəydi. Reklam geldiyse. Bir dəqiqə. Okay. 2020 üzrə cavabını qaytar. bir dəqiqə F sütununa gedirəm o birisindən bunu hər şəhərinizə gətirirəm. Bu lookup Yox, XLOOKUP daha rahatdır da. niyə ki? VLOOKUP da olar, amma XLOOKUP daha İkisini de əslində yox, hatırlayın. VLOOKUP Mən VLOOKUP yox, burada düz yaxşıdır. deyirsən. Burada XLOOKUP da olar dostlar, VLOOKUP da olar, amma VLOOKUP daha rahatdır. Bəli. Yazıram Bəli. VLOOKUP. VLOOKUP şəhərin adı, Aha. sonra keçirəm o birisindən keçir o birisinə, Tekrar seçin. şəhərin adı. Aha. Necə? Seçin. Hamısını Cədvəl seçin. cədvələ seçin. Seçin də seçin. Boş seçdim, neysə bilirsən. Yox, müəllim. Şəhərin adının hamısını seçin. Niyə şəhərin adı? Bütün table seçərəm də. Table-da seçə bilərsiniz, amma yəni Table məncə Yox, table yox, seçildi. Table seçildi. seçilməlidir. Axı bu sənə deyir Sütun table nömrəsi array. Sütun nömrəsi. Tamam. 1-0. Xeyr. 2 false. 1 niyə? Bir dəqiqə, nə istəyir? Məbləğ istəyir. Okey. Rəqəm çıxarırsan. Şəhərə baxıb şəhər çıxarda bilərsən. Okey, Vallahi. 2-0. Dostlar, bir də 0 baxın. yaza bilərik də. 0 yaza bilərsiniz, false da yaza bilərsiniz də. Yəni fərq eləmir. Ona qarışmıram. Eyni şeydir. Diqqətli olun. Bax, şəhər, vergül. Keçdim bura. Bütün hamısını seçdin. Ürəyin istəyir ki, buradan seç. Seçdikdən sonra Düzdür. vergül, ikinci kolon lazımdır. Rəqəmlər lazımdır. Vergül, false. Ama Vəssalam. A4 B11'i sabitlemek lazım. Mən bilsiz niyə çaşdım, Hey. müəllim? Heç bir Mən sizə saat keçib ehtiyac yoxdur. dedimi? Düzdür. Aha. Mən bu funksiyanı çox qəşəng bilirəm. Sadəcə olaraq Çox keçən qəşəng dəfə də bilirmişsən. dedim sizə. Aha. Sizə keçən dəfə də dedim, mən burada VLOOKUP-ı həmişə FX-dan açıram pəncərə olaraq, elə eləyirəm. Olaraq öyrəşməmişəm də. Aha. Yaxşı. Siz də dediniz ki, o bal vermir. Hə. Belə yazın. Çox az durun. verir yəni. Ona görə də Hə. burada. Tamam. Keçdik bu işdə. Ben bir şey başa düşmürəm. Bu biz niye axırda false-la true-nu seçirik? Yəni false-u seçəndə nə olur, true-nu seçəndə nə olur? Turunu seçəndə, əgər bu qiymət yoxdursa orada, o qiymətə yaxın və özündən balaca bir qiyməti verir. Yəni sən gedib 30-u axtarırsansa, orada 32 varsa, 30-un cavabını verir. Amma false-u verəndə 30-sa mütləq gedib 30-u tapmalıdır. Yaxşı, Aydın, Asif. Təşəkkürlər. Aydın. Deməli, bu worksheet, mən bunu təzə silmişdim. Başım oynaçıq bu. Bir saniyə, buradan Trust Center-dan düzəltdim axı mən bunu. Müəllim, ola bilər bir şey deyim. Bir dəqiqə olar. Bir saniyə səbirli ol. Deyirəm də silmişim. Okey. De. Mən çıxa bilərəm. Əgər voucherla bağlı bir şey deməyəcəksinizsə, biz sizə sonra nəsə şəxsidə yazıb onun Mən məlumatlarını ala bilirik. Mən qrupa ətrafı məlumat edəcəm. Narahat Yox. çıxın. Çünki mən çıxmalıyam da, yəni biraz şeyə görə. Yaxşı eləyirsən. Gülüm, yaxşı eləyirsən. Baxın. Videonun özüm baxacağam inşallah. Amin. Günay Bir hazırlasın. də sizə Günay nəsə Aha. o olsa əlaqə qurmaq istəsək, prosta nömrənizi bilmirəm. LinkedIn üzərindən yazaq yoxsa Axı necə nömrəm hansı bilirsə, nömrə? bütün gün mən qrupa Qrupa məlumat göndərirəm. Bildimi? O qrupa yazılan sizin nömrənizdir yoxsa hansısa Bax, menecerdir? indi link Microsoft. atmışam ha qrupa. Microsoft mənəm. Microsoft sizin nömrəniz. Okey, Bəli. şey, başa Təşəkkür. oldu. Yaxşı Sağ olun, eləyirsiniz. təşəkkür. Keçən səfər bir tələbə menecerə yazıb salam qaqa.
Mən də ona görə də düz deyirsiniz. Yəni mən ona görə bir dəqiqləşdirmək istədim ki, ola bilər meneceriniz olsun. Yəni Okey. bilək də. Tamam. Oldu. Növbəti sual Oldu. buyurun. Gecəniz xeyrə. Günay xanım bir dənə hazırlaşın, sizə verirəm sualı. Günay burdadır. Yoxsa o da getdi? Yox, Bəli, o- bəli. Okey. B8 xanasında krediti ödəmək üçün lazım olan ayların sayını hesabla. Bax B8. B8 xanasında Aha. Dostlar, əslində bu funksiya ümumiyyətlə Mosaya heç bir vaxt düşməyəcək. Çünki bu maliyyə mühasibat funksiyasıdır. PMT müəllim, PMT funksiyası. Xeyr, funksiyanın adı MTR. MTR. Eee, Mən o funksiyaları bilmirəm amma. hə, Elə belə adını ailəşin. eşitmişəm. Bu funksiyanın həll yolunu göstərirəm, amma bu düşməyəcək. Bu task üzərində heç evdə də qalmağa dəyməz. B5-i böləcəksiniz 12-yə buradakı. Çünki bu Bəli. elə bir hesablamadır ki, bunu Mosaya başa düşür ki, insanlar əlbəttə hesablaya bilməz də. Yəni bu maliyyə ilə bağlı bir şeydir. B6, B4 və bu halda bizə cavabı verir 120-dir bunun cavabı. Evdə elə belə istəsəz baxarsınız, amma Mosaya üçün deyirsinizsə tövsiyə görmürəm. Çünki Mosaya belə sual düşmür. Bu maliyyə sırf hesablamalarında olan bir hissədir. Bunu bir dənə qırmızılayıram, bilin. Yəni rekorda da baxanda bilin. Sonra Burada Bəli, siz siz 12 də yə acıqdan böldük. müəllim. necə Günay? 12 Deyirəm, ay elə bir acıqdan müəllim harda çətin funksiya nə varsa onu mənə verdi suallar. Yəni bu əslində bizdə nədir? Bax bu B5 rate yazılan. Rate bizdə aylıq faiz dərəcəsidir. Sonra Bəli, o bir bu ildə aylıq bölürsən də onu. bəli, bu aylıq ödənişdir B6. Mənfi B6 yazmışam amma. Bir də var, kredit məbləği. Aydındır? Yəni yuvarlaqlaşdırmaq da istəsən roundla eləyəsən, amma ehtiyac yoxdur burada. Cavab elə 120 çıxır. Aydındır? Məsələn. Bəli. Keçirəm bunu. Asif sualın var idi Ələvi. Soruşurdum ki, onu 12 yə böldük. Akazvatçı aya görəymiş. Aya görə də Bəli, bir ildə 12 12 ay olduğuna aylıq ödəyirsən axı kreditləri. Yaxşı. Borclarımı yadıma salmayın. Keçin növbəti task. Həm tək sizdə deyil borc. Allah Bilirəm. hamıya kömək olsun. Bilirəm. Zarafat elədim. Zarafatca dedim. Bütün respublikada Bilirik. var. Okey. Bunu da elə Günay. Qoy elə sənə çətinlər verim. Sən denən bunu. Görək. Bir saniyə. Okey. Tamam, izah Bunu edeyim dedim. deyə bilərsən. Average. Deyəmə tamam. C12 xanasında cədvəlin struktur referenslərindən, yəni söhbət buradan gedir də, istifadə edərək bütün National Parks üzrə orta ətdənsi hesablamaq lazımdır. Opşi, Aha, average tapıram. aha. Onda Bu da bərabərdir. düşməyəcək. Average Bu da düşməyəcəksə, dostlar, bu da düşməyəcək. Bizə günah səbirli ol, sənə heç cürə sıra çatmır. Dostlar, bu tamam, strukturlu problem deyil. referensdir. Burada məsələ nədir? Məsələn, biz burada adi nəsə seçmirik. Aydındır? Məsələn, biz burada sırf gəlirik, məsələn, cədvəl formasına seçilibsə, baxaq görək cədvəldə də table design, okey, seçilib. Bax, yazıram average, diqqətli olmaq lazımdır burada. Table 1 var. Bax, görürsüz çıxmır burada. İmtahanda da ona görə düşmür bu hissə. Qoy, mən buna nə yazım? Visitor. Vermir. Table 1, qoy belə olsun. Bax, belə bir şey olmalıdır əslində olmağına. Ona görə deyirəm ki, yəni bu vermir table-ın adını səhv çıxacaq. EBO yazıram yenə də. Bax, həll yolu budur. Qoşa nöqtə. Bu massivlər Excel-də keçəndə biləcəksiniz gələcəkdə. Massivlər. Bu sırf massiv aid bir sualdır. Görürsüz cavabı vermir çünki table bir adı çıxmır. Dostlar, bu sual ümumiyyətlə işləmir. Yəni həll yolu budur, %100 budur. Prosta burada table 1 sözü çıxmalıdır. O da bu düzgün tablelaşdırılmayıb deyə çıxmayıb. Yəni table 1 sözü çıxsaydı bu düzgün idi. Burada bizə deyir ki, referensdə elə. Yəni bir növ massivli elə. Massiv də heç vaxt düşmür. Ümumiyyətlə ekspert imtahanlarına massivlə bağlı heç nə düşmür. BI-da da əlavə massivlə bağlı hissələr var. O BI-da da düşmür. Yəni bilin, bunu da qırmızıladım. Visitora ümumiyyətlə baxmasa, bu ikisinə baxmasaz olar. İcazə verirəm. Baxaq bir dənə. Bu heç cür şey çatmır sıra. Adı nədir? Günaya. Bəxti gətirmir. Atalar 3-dən deyib Günay. Okey. Hə, bunu yeyək.
Bir dəqiqə qoy oxuyum. Mən də bunu deyirəm. Hə, vəsə. Bunu eləyə bilərsən. Deyir ki, food inventory worksheetində bu buranı deyir. Hı hı. A2-dən A57-yə məsələn də Hı seçdim. hı. Hə. Burada olan təkrarlanan duplikat dəyərlərin şrif rəngini qırmızı et. Şrif rəngini. Hə. Yəni conditional formatting kimi də. Kimi deyəndə özü deyir. Aha. Seçirik, conditional formattingə. Sonra Deməsini text. etəcəz. Sonra müəllim neydi? Dublikat. Dublikata keçin. Keçdim. Zəhmət olmasa. Hə, hə. E, bir də ona dublikat. Don't forget to read all the Nə demişdik? Qırmızı demişdik. Bəli. Hanı? Bir dəqiqə conditional formatting. Red. A2 dənə 7 font rent. Red'i seçsin zəhmət olmasa. Red text. Düz. Təşəkkür edirəm, düzdür. Siz sağ olun. Okay, flower Çox price. istəyərdim ki, mənim çat hissəsindən də eləyəm. Nəsə ora mənə sıra çatmadı. Chart Bəli, kombo zad hissəsi var idi. yoxdur, chart. Bəxtim gətirmədi. Hı hı. Evdə eləyərsən. İstəsən qayıdıb bir İnşallah. dənə eləyərik, problem deyil. Yo. Çox sağ ol. Bunu mənə desin. Bir ad var beynimdə, prosta bir dənə də ad fikirləşirəm. Üzr istəməm, biraz şrifti böyüdə bilərsiniz. Sarının bunu deyirsən, Bəli, taskı oxuya bilmirəm. baş üstə. Görürsən? Çox. Bəli, Hə, indi elə səndir. Səsini çıxartdın, özünü saldın oyuna. Flower Prices worksheetində markup və price sütunlarını elə formatlaşdır ki, rəqəmlər 2 onluq mərtəbəni, yəni göstərilsin, özün bildin də artıq. Və format həm mövcud, həm də yeni sətirlərə tətbiq olunsun. Maraqlıdır. Aha, maraqlıdır. Deməli, burada sütunun özün seçmək lazımdır ki, üzü aşağı. Ay yaşa, Ora- markup-ı seçirsən, Bəli. düz. Aha. Sonra Burada sağ düymə ilə valuesuna, Ctrl 1, Ctrl 1 nədir? Seçdin hamısını. Ctrl basılı saxladın. Price da seç də bir dəfə özü deyib. price da bəli. Seçdikdən sonra bəli, Ctrl 1 1 number number. Oradan to neçə decimal dənə rəqəmdir? places. Bəli, 2 dənə rəqəmdir zaten. Elə 2 dənədir. Vəsə. Razısan? Bəli. Okey vur. Düzəldi. Vəssalam. Bax belə idi. Bir də izah edirəm dostlar. Ctrl Shift aşağı. Çalışın tələsməyin task oxuyanda. Ctrl Mən- basılı saxladım. Ctrl Shift aşağı. Ctrl 1 number. Okey. Bəs. Buyur. Bu indi bu mövcud cədvəldə onu elədi də. İndi yeni biz ora sətir əlavə eləsək, onun üçün Eləməyəcək, bütün yox, sətri seçməli eləməyəcək. deyilik, bəli. Bütün sətri, sini də, dini də. Mən sənə razıyam. Düzdür, doğrudur, amma imtahanda o yaxşı bal vermir. Bəs burada yazır ki, new and existing and new rows. Düzdür. Bunu deyir deməyinə. Hə, sən bu sırf sonuncu cümləyə görə deyirsən. Bəli. Hə, sonuncu cümləyə görə deyirsənsə, əvvəlcədən CD seçməyin okeydir. Bax belə. Bunu deyirsən də yəqin. Bu Aha, okeydir. bəli. Ki, sabah biz bura bildim nə edirsən. 18 yazanda 18:00 versin. Amma imtahanda bununla bağlı bir şey düşmür. Heç vaxt ki, sonrakı sətirlər də tətbiq olunsun. Belə bir sual hələ ki düşmür. Amma təbii ki, bəli, düşsə, dostlar, elə bəy düz deyil. Onun versiyasını daha güvənirəm. Niyə? Elə əvvəlcədən gəlsə ilə deyini seç, Ctrl 1-i vur, gəl numberə və bunu 2 elə okey vur. Все, bitdi. Ki, növbətilərə də tətbiq olunsun. Bəli. Əgər sonuncu bu cümlə imtahanda düşsə, eləyin. Düşməsə eləməyin. Yaxşı? Təşəkkür edirəm. Əla versiya. Keçək nə? Buyurun. Böyük görsən mənə baxmayın, rahat həll olacaq. Əslində olanı. Deməli, Asif desin bunu. Prosta bir saniyə gözlə. Beynimdə bayaq Asif idi. Asif deyər bunu. Sadəcə olaraq bir dənə baxım taska. Görüm mənim burada.
Hə, buna asif deyəcək mən. Onu biraz böyüdün zəhmət olmasa sonra rahat görünsün. Çox sağ ol. Tamam. Bunu mən işləyim dostlar. Bunu da işləməmisiz. Bunu qırmızılamıram, amma bu düşməyəcək imtahana, çünki çox uzun məsələdir. C16, C15 aralığında data validation yarat. Bax, buranı deyir. Ctrl Shift aşağı. Bax, buranı. Düzdür? Yalnız 3 ilə 10 arasında tam ədədlər qəbul edilsin. Gəlirəm dataya və buradan data validation. Yalnız 3 ilə 10 arasında. Deməli, whole number between minimum 3, maksimum 10. Düzdür? Bəli. Bəli. Input message. Bax, input message. Gör nə deyir bizə? Input message-ində class size yazılsın title bölümünə. Class size. Yəni bu qədər uzunluqda düşmür də, yəni ona görə deyirəm. Sonra input message-ində aşağıda. Bax, fikir ver. Enter a value between 3, 10. Yazır. Enter a. Oradan kopyala bir yapıştırma bakalım. Bəli. Bu xəbərdarlıq tələb. Value between 3 and 10. Sonra error alert də deyirsə, görsünüz özü deyir. Nə deyir onu elə. Error alert-də zəhmət olmasa invalid class size-ı qur. Bu nə deməkdir? ISO. Title, bax, error alert title. Görsünüz? Error alert title. Title bölümündə nə deyir yaz? Invalid class size. Nə deyir onu eləyirəm. Ona görə çox uzundur deyə bu imtahana düşmür. Must be a minimum of 3 and maximum of nə deyir onu yazıram. Students. Fikir ver, dırnaq içində yazın. Düzdür? Düz istəyirəm mənim bir şey deyim. Aha, buyur. Tutaq ki, belə bir misal məsələ düşdü. Orada yazıda nəsə hərf səhvi elədik. Ona görə yəni bal kəsə bilərlər bizdən. 1 bal. 1 bal. Tamam, mənim çox sağ olun. Sağ ol. Amma imtahanda rahatdır da. Mən buradan oxuyayım. İmtahan sualının özündən götürürsünüz, buranı seçirsiniz, pasta atırsınız. Hə, все, qurtardı getdi. Nə deyib onu da elədim. Bax, fikir ver. İçində qoydu, qoymadı, ehtiyac yoxdur yəqin ki. Hə, yox. Bax, 2 yazıram. Görsüz? Daxil etdiyim hər şeyi verir bizə. Əslində rahat sualdır. Mən o gedirəm ki, böyüdürsə qorxmayın, rahatdır. Hə, baxaq dəqiqə. Hə, bu sheet çıxarılıb deyə ümumiyyətlə Excel suallarından daxil etməmişəm. Qırmızılayıram. Hə, maraqlıdır. Görün bunu kim deyər mənə? Bunu desin mənə. Bunu desin mənə. Sənan Abdullayev. Deməli, bu sheetdə worksheetdə deyir ki, elə bir slicer that allows you filter the pivot table. Pivot table'da səsəyin üstünə basırıq. Yes. Pivot insert slicer. Pivot table analyze, insert slicer. Şeyə görə, city'yə görə. City'ni seçdiniz. Burada hansıdır? Toronto. Display-də Toronto. Toronto. Bir də baxaq dostlar, bir də baxaq yoldaşlar. Nə edirik? Satışı Torontoya görə filtrləyirik. Gəlirəm üzərinə pivot table analyze, dediyi kimi insert slicer, city və şəhərlərdən də from Toronto. İnanırsınız ki, mən bunun ingiliscə tərcüməsini doğrudan da bilmirəm. Sadəcə baxın, lazım olan menyu adlarını girdiniz, tapdınız, o qədər saat. Və sonuncu taskımız. Qruplaşdır, B-dən C-yə. Seçdiniz, bilirsiniz. Bəli, datadan qrup. Qruplaşdır. Qrupun elə üzərinə, bu küncə vurmayın ha, 1 saat. Promo üzərinə vurun, yaxşı? Dayan. Gəldiniz, bax dostlar, B-dən C-yə. Gəldiniz data menü, bax homedadır, düzdür? Gəldiniz data menüsündən qrupa, vurdunuz üzərinə. Bir dənə də bunu çıxı vurun, qruplaşdır. Subtotalda eləmirsiniz, amma qruplaşdırmada unqrupda edirsiniz. Unqrupda deyəndə, yəni qrupdan. Çıxı vurdunuz, qruplaşdırdınız.
Qruplaşdırmasaz da olar, çıxı vurmasaz da olar. Problem deyil, narahat olmayın. Bal kəsintisi eləmir. Prosta hər Bu ehtimala konflikt baxırdı. görmüyorum. Hə, aydın oldu. Bir də suallarımızda bir dənə dəyişiklik var. Qoyun mən bir dənə bunu izah edeyim sizə. Yoldaşlar səbirli olun. Mose. Bir dəqiqə. Mose LinkedIn idi sizdə deyəsən. Mən prosta gözüm deyəsən, hə, buradadır. İndi mən bu Lesson 3 papkasına xahiş edirəm diqqətlə baxın, sonra donluq nə idi? Deməli, bu faylla bağlı işimiz bitdi. Gəlirəm final. Bax, final. Atdım bura. Evdə görəcəksiniz papkanı. Final. Bir saniyə dostlar. Səbirli olun. Все. Çıxdı bu. Bu faylı attım sizə. Evdə işləyərsiniz. Videonu da atacağım. Elə videonun adı finaldır. Bunu da lesson 3 qalsın elə lesson 3. Bunun da adı elə final yox, elə olsun lesson 3. Hə. Atacağım. Elə lesson 3 adında video da əlavə eləyəcəm bura. Rekordu basmıram. Niyə? Çünki hərə rekordu saxlamıram. Bizim bir dənə lesson 1-də bir dənə hissəmiz qalıb. Qoy onu izah edeyim sizə. Dəyişiklik var sualda. Xırda dəyişiklikdir, narahat olun. Onu izah eləməsəm ürəyim partlayada gedib səhv yazarsınız. Deyək. Dostlar, məsələ nədir? İmtahanda bax bu sual yenə gəldi bura. Bir saniyə. Options bezmişəm bu təzə çıxarıblar bunu da. Niyə getmədi? Tamam, yaxşı. Bir saniyə. Let's go. Dayan. Hansı bölməydi bu? Hə. Buydu. Çıxartdıq, все çıxdı. Hə. Nəsə deyirdim. Hə. Dostlar, bax, dayan, qoy o sualı tapım. Bu deyil. Bax. Yadınızdadır sizə demişdim A sectionını qruplaşdırın. Yadınızdadır da bu. Bu sual imtahanda dəyişib. Necə dəyişib? Qorxmayın. Qarışıq düşür. Bax belə. Diqqətli olun. Birinci sort eləyib sonra eləyəcəyik də onu. Əla, super. Все. Dostlar, imtahanda bu AB-ni qarışıq görəcəksiniz. Qorxmayın qətiyyən. Vurdunuz üzərində dayandınız. Bir dənə gəlirsiniz nəyə? Baba burada sorta. Custom sort. Düzdür? Custom deyəndə A-dan Z-yə vursanız bəsdir. Custom-a falan vurun. Yaxşı. Dayandı bir dənə məlumatın üzərində. Dedin A-dan Z-yə. Все. A-lar düzüldü birinci. Və salam. Heç nə. A-ları seçirsən, özdə seçməyi izah eləmişdim. Buradan seç. Gəldin, datadan qrupu vurdun və salam, qruplaşdı. Çıxı da vurub yığa bilərsən. Yığmasan da olar. Bax da indi. Yaxşı, qarışıq. Bax, imtahanda bu sualın yeri artıq dəyişilib. Görürsünüz. Xırda şeylər olur da dəyişiklik onda. Qorxmayın. Rahat keçəcəksiniz. İşləyənlər rahat keçəcək. İşləməyənlərə söz vermir. İşləyənlərə hətta cavab da duruyor. Amma işləməyənlərə heç nə deyənmərəm sonra. Və bu da bizim sonuncu dərsimiz, dostlar. İmtahanla bağlı məlumatları Nəzrin xanıma deyəcəm. Dərs bitən kimi video hardasa bir 15 dəqiqə ərzində yüklənəcək. Rekordu bağlayım qoy.